Baxmayaraq ki, Azərbaycanın özünə xas geyim üslubu, geyim tərzi olub, amma zaman-zaman çağdaşlaşan və kürəsəlləşən dünyada Azərbaycan milli geyimləri gündəlik dəblərimiz sırasından çıxıb. Tək unutdurulan isə öz gəlinəksəl geyimlərimiz deyil. Dəyişdirilən dəbin ardından ölkəsinin dəbinə üstünlük verdiklərimizin tikdikləri, yaratdıqları, cibimizin pulu ilə bizə yad gəlinəkləri sırmaq istəyənlərin işinə yarayaraq onlar kimi geyinməyə başladıq. İndi sadə və rahat geyim adı ilə mənim, sizin, bizim geyindiklərimiz nə öz geyimlərimizdir, nə də öz istehsal etdiklərimiz. Bəs niyə yerli istehsala yox, xaricdən idxal olunan geyimlərə üstünlük veririk? İqtisad üzrə fəlsəfə doktoru Dasent Rəsmiyə Sabir bildirir ki, buna əsas səbəb qiymətlərin yüksək olmasıdır. Çünki bunun da müxtəlif səbəbləri var. Həm sosial səbəbləri var, həm iqtisadi səbəbləri var, həm psixoloji aspektləri var bunun. Sosial səbəbi onunla bağlıdır ki, yəni insanlar bilirsiniz ki, əhali müxtəlif kateqoriyalara bölünür, yoxsul, orta və varlı. Bunun özündə altı, deməli, daha varlı, nə bilim, daha yoxsul və s. olan var. Biz ən ümumi halda üç qrupu götürürük. İnsanlar nə qədər yaxşı yaşayırlarsa, nə qədər varlı olurlarsa, təbii ki, daha keyfiyyətli məhsullara üstünlük verirlər. Bu aksiomadır. Bu, ona görə daha belə brilliant məhsullar, daha keyfiyyətli məhsullar almaq istəyirlər və təbii ki, onlar yerli istehsalda uzaq düşürlər. Amma bugün Azərbaycanda mən deyərdim ki, elə yerli brendlər var ki, onların da qiymətləri kifayət qədər yüksəkdir və istehlakçılar, həmin o varlı kateqoriya istehlakçılar bu brendlərdən istifadə edirlər. Təəssüflər olsun ki, bizim orta statistik Azərbaycanlı məhz bu dediyim brendləri istehlak etmək qabiliyyətində deyillər. Alıcılıq qabiliyyəti ona imkan vermir. Psixoloji tərəfi odur ki, Sovet dönəmindən ki, yerli məhsulların keyfiyyətsiz olması o sanki bizim alt şuurumuza işləyir. Hələ də o bizdə qalmış şəkildədir və bundan da əlavə bilirik ki, müəyyən məhsullar var ki, baxmayaraq ki, markaları xarici markalardır, amma onlar burada Azərbaycanda müxtəlif deməli, gizli yollarla, gizli sexlərdə istehsal olunurlar. Və bu cür məhsullar da məhz istehlakçıda inamsızlığa gətirir çıxarır. Hətta nəyən ki, bizim məhsullara, o cümlədən də həmin xarici deməli, məhsullara, brendlərə. Bundan da əlavə qeyd etdiyim kimi iqtisadi aspektlər də var. İqtisadi aspektlər ondan ibarətdir ki, burada həm alıcılıq qabiliyyəti, həm də yerli istehsalımız o səviyyədə deyil. Gəlin, bunu da qəbul edək. Müəyyən məhsullar var ki, onlar da bizim bazarda daxili istehsalla xaricdən idxal olunmuş məhsullar rəqabət apara bilmirlər. Bax, bu da günümüzün reallığından biridir. Azərbaycanda, deməli, xaricdən bilirsiniz, bu yerli istehsalın zəif inkişaf etməsinin səbəblərindən biri nədir? Mən elə gəlir ki, əslində bu nöqtəyə, bu nüansa toxunsaydıq, yaxşı olardı. Bizdə istehsal olunan məhsulların hamalı xaricdən idxal olunur. Bax, bu ən böyük problemlərdən biridir və bəzən biz görürük ki, bazarda yerli məhsulla xarici məhsul qiymət, keyfiyyətli olanda qiymət xaricdən idxal olunmuş məhsul qiyməti daha aşağıdır. Və təbii ki, istehlakçını qiymət maraqlandırır, keyfiyyət maraqlandırır. Keyfiyyət yenidə gedib aşağı qiymətli məhsulu alacaq. Biz istəyərik ki, yerli məhsulu istehlak eləyək. Bu həm də Azərbaycan iqtisadiyyatının inkişafı deməkdir və mən düşünürəm ki, indi biz 30 ilə yaxın o işğal altında olan ərazilərimizə şükürlər olsun ki, Ali Baş Komandanımızın, milli ordumuzun, şəhidlərimizin, qazilərimizin, millətimizin birliyi sayəsində biz torpaqlarımızı azad etmişik və Qarabağda gedən bugünkü quruculuq prosesi mən düşünürəm ki, bu sahəyə də öz töhfəsini verəcək. Xatırladaq ki, geyim istehsalının aid olduğu yüngül sənaye sektoru bir çox ölkələrin büdcələrinin əsas gəlir mənbəyidir. Belə ki, qlobal tekstil və geyim sənayesinin dövriyyəsi 3 trilyon dollar təşkil edir. Geyim ixracı isə 10 ölkənin Çin, Avropa İttifaqı, Hindistan, Türkiyə, Bangladeş, Vietnam, Amerika Birləşmiş Ştatları, Koreya, Pakistan, İndoneziyanın payına düşür. Biz isə xarici istehsala üstünlük verməklə yerli istehsalçılarımızın deyil, onların ixracdan əldə etdiyi gəlirləri artırırıq. Ölkəmizdə çox sayda dərzilik sənətini yaşadan insanlarımız olsa da, öz moda evlərimizdə, eləcə də fabriklərdə geyim istehsal etsək də, hələ də xaricdə istehsal edilən geyimlərə, əcnəbi brendlərə üstünlük veririk. Bizim bu xaricdə
xarici istehsala üstünlük verməyimiz isə hər keçən gün bizi bunu nə qədər istəməsək də milli dəyərlərimizdən aralı tutur. Artıq özümüz kimi yox, geyimlərini geyindiklərimiz kimi düşünməyə başlayır, onların yaşam biçimlərini öz yaşamımıza köçürürük. Çünki ya göründüyümüz kimi olmalıyıq, ya da olduğumuz kimi görünməliyik. Əks halda səmimiliyimiz azalar. Bunun qarşısını almaq üçün bir yolumuz var. Öz gələnəksəl geyimlərimizi öz dərzlərimizə tikdirmək. İnanın ki, bu bizi daha dəbli, daha səmimi göstərəcək. Özümüz kimi olmaqdan qorxmayaq.